Növbəti sınav imtahanının sualların izahına baxırıq. Test edilir suallara. Bəli, gördüyünüz kimi karşımızda suallar atılıb. Sualda bizə deyir ki, birinci sual. Deməli, xəritə sxemində işarələnmiş boğazları müvafiq olaraq müəyyən edin. Bildiyiniz kimi Skandinaviya ərazisi ilə Skandinaviya Via yarımadası ile bildiğimiz kimi Yutlandiya yarımadası arasında olan boğazlar bize verilip yoldaşlar burada bir Zelandiyalısının Skandinaviya'dan ayrıldığı tabii ki boğazdı. Birinci boğaz bize burada Zund yani Eresund boğazı hesab olunacak. Bir etti. İkinci boğaz bizde Yutlandiya ve Skandinav arasında yani bakın bu hissede olacak demeli Kattegat boğazı ikiye gideceği yoldaşlar A. Ondan sonra 3 bakın bu hissede Zelandiya'dan diğer adalardan ayıran olacak Büyük Whale boğazı yani 3'e B. 4'te biz danışacağız tabii ki kiçik Belt boğazından, yani bura uygun gelecek C. Ardınca bizde 5'te, tabii ki Jutlandiya'nın birbaşa Skandinavya'dan şimal tarafta ayrılan boğazımızın adı Skagerrak hesabı olmalı. 5'e de Y. Demek ki 1D, 2 müvafiq olarak 1D, 2A, 3B, 4C, 5Y. Düzgün cevap A bende hesab olundu. Birinci sualdı. Növbəti suala nəzər yetirdik. Sual belədir. Fərqli oxşar cəhətlərə Ehlers-Venn diaqramının kömək ilə yazın. Dənizlər bizə Adriatik, Tirren, İonik və Egey dənizləri verilib. Burada bir, Tirren və İonikin oxşar cəhətidir. İki, Adriatik, Tirren və İonikin oxşar cəhətidir. Üç, Tirren, İonik və Egey dənizinin oxşar cəhətidir. Dörd isə Adriatik, Tirren, İonik və Egey'in dördünün də oxşar cəhətidir. Yoldaşlar, Sicilya adasının sahilləri İonik və Tirren dənizləri ilə əhatələdir. Biri olacaq A. Qış aylarında səthinə düşən atmosfer yağıntıların miqdarı artır. Yəni, dördü də bildiyimiz kimi subtropik yumuşaqların aral dəniz iqlim qrupu tipi olduğu üçün qışda onların səthinə mülayim hava kütlənin gətirdiyi rütubətin miqdarı artır. Dördə, yəni üçün dördünə də aiddir B. Növbəti hissədə biz deyəcəyik Vezuvi vulkanının yerləşdiyi yarımada suları ilə yuğulur. Söhbət burada gedir. Adriatik, İonik və Tirren dənizlərindən. Çünki Vezuv vulkanı bildiyiniz kimi Apennin yarımadasındadır. Egey dənizi, Balkan və Kiçik Asiya yarımadaları arasında qaldığı üçün bu cür 3 aid deyil. Adriatik, İonik, Tirren aiddir. 2-yə gedəcək müvafiq olaraq. C və sonuncu 3-ə Aralıq dənizi ilə birbaşa su mübadiləsinə malikdir. Bu Tirren, İonik və Egey dənizləri olası Adriatik dənizi birbaşa su mübadiləsinə malik ola bilmir, çünki ortada İonik dənizi mövcuddur. Olacaq yoldaşı 3-ə də D. Deməli 1A, 2C, 3D, 4B. Düzgün cavab Y variantı hesab olundu. İkinci test tapşırığında. Növbəti suala biz nəzər yetirdik. Ekoloqdan göndərilən səs siqnalı 11 tam 16 saniyədən sonra geri qayıtmışdır. Bu verilən coğrafi obyektlərdən hansının dərinliyinə daha yaxındır? Yoldaşlar, əvvəla biz 11 tam 16'ını böləcək 2'ye. Burada gedib qayıtmadan danışır çünkü. 11 tam 16'ını biz 2'ye böldüyü de böyle 5 tam 18 saniye. 5 18 saniyeni biz dərinliyə çevirəcəyik. Sadə bir tənasüb burası. Ekoloqdan göndərilən səs siqnalı 1 saniye bildiyiniz kimi 1500 metr məsafə qət edir. 5 18 saniyeni biz götürəcəyik müvafiq olaraq X. X buradan bərabərdir. 5,8 vursun 1500 bərabərdir. 8700. Yoldaş, 8700 metrlik dərinliyə uyğun gələn ərazi 8742 metr dərinlikdir. Bu RTO Rikonovudur. Doğru cavab D variantıdır. Marianov 11022, Zonov 7729, Lənkəran çəkili 1027 və Qrenlandiya dənizi 5527 metr dərinliyə malikdir. Yəni doğru cavab burada təbii ki 8700 metrə yaxın. 8742 Puerto Rico'nun bu ərazi hesab olunur. Düzgün cavab D bəndə hesab edildi. Üçüncü sualı nəzər yetirdik. Üçüncü sualın çox gözəl məntiqi var. İqlim diaqramının uyğun gəldiyi məntəqəni bizə deyir müəyyən edin.
Gördüğümüz şimdi yoldaşlar bütün aylarda yanvardan dekabra kadar bütün aylarda yağıntı mövcuttur. Lakin yoldaşlar burada vəziyyət belədir ki, 1150 milimetre kadar da yağıntı var görürsünüz. Ve sadece olarak canıbın belediye yayılan yağıntıları kısmen daha çoktur. Çünkü daha çok kızır sert örtüyü. Ve burada temperatur gedişatına dikkat edin. Temperatur təxminən 25 dereceyle. Təxminən biz 15 Celsius arasında tərəddüd elədiyini görəcəyik temperatur gedişatının. Burada çox yoldaşların çoxu məntəqəni birinci məntəqə Arnhem Land kimi düşünürlər, ama bu yanlışdır. Niyə görə yanlış olduğunu indi izah edəcəm. Çünki bura tropik xəttləri arasında olduğu üçün orada orta illik temperatur müsbət 20 Celsius-nin üzərindədir. Yəni temperatur 20 Celsius-nin altına düşməz. Bu məntəqə yoldaşlar baxın əsas etibariyle hesap olunur. Bakın bu Brisbane şehri, yani gördüğünüz kimi materikin şehri. Yolaşır buradan isticariyen bütün boyu bildiğiniz kimi yağıntı getirir ve yağıntılar 150 milimetre kadar kalkabilir. Yani 5. məntəqə bizim düzgün cevabımızdır. Variant D. Yolaşır diğerlerini biz biliriz ki Alice Springs şehri merkezde burada yağıntı çok 150 milimetre düşebilmez. 3 subtropikin beraber yağıntılı tipidir. Burada yağıntılar daha stabil getmeli idi ve temperatur gedişatı daha aşağıya 10 Celsius'in altına düşmeli idi. 2 ise Aralık belediğinde Cənub Yarımkürəsinin Aralık dəniz iqlim tipi olduğu için Cənubun qış ayları iyun ilə avqust ayları yağıntılı olmalı idi. Ona göre de bura yanlışdır. 5. suala dikkat edin yoldaşlar. Sual məntiqi sualdır. Fərqli sıxım əsasən Cənubi Afrika, Cənubi üzrə Amerika və Afrikanın Cənub tropik enliklərinin şərq sahillərində, baxın bir yəni bu hissədə, bunu biraz fərqli rəngdə göstərək, baxın bir bu hissədə və şərq sahillərinin okeanın duzluğunun qərb sahillərinə müqayisədə çox olmasına səbəbi, bir də baxın bu hissədə, yəni bu iki hissədə duzluğun daha çox olma səbəbləri, siz bilirsiniz ki, duzluğa təsir edən faktorlar, deməli, səthdə olan buxarlanmanın miqdarı, əraziyə düşən yağıntının miqdarı, qolsulu çayların təsiri, həmçinin okean cərəyanları hesab olunurdu. Siz bilirsiniz ki, yoldaşlar, bu hər iki sahil boyunca bildiyiniz kimi isti okean cərəyanları hərəkət edir. İsti okean cərəyanlarının təsirlə su buxarlanır və duzluluq artırdı. Ona görə də doğru cavab belə olacaq. Bu sahillerden cənuba doğru isti okean cərəyanlarının hərəkət etməsi düzgün cavab D bəndi hesab olundu. 5. test tapşırığında. Növbəti sualla biz dikkat edirik. Sual belədir. Sualda bizə deyir ki, yarımada Boğaz ve Ada, yəni yarımadan adadan ayıran Boğazın doğru verildiği sıraları müəyyən edin deyir. Hindistanda qeyd edirəm ki, biz Hörmüz Boğazı, Şırlanka, burada Hörmüz yox, Polk Boğazı olmalı idi. Bir yanlışdır. Bir yanlış olduğu için Y ve A'nı attıq. Apeninde Messina Boğazı Siciliyadasını ayırır. İki doğrudur. Labrador'da bilirsiniz Baffin Torpağı Adası'nı Davis Boğazı değil. Davis Boğazı Baffin Torpağı Adası'nı Grenlandiyadasından ayırır. Ona göre 3 yanlıştı. 3 dayın üstünden biz xət çektik. Gördüğünüz gibi 3 dayı da yetti. 4 doğrudur. Bilirsiniz Cape York Yarımadası'ndan Yeni Güvenliyadası'nı Torres Boğazı ayırır. Sonra 5'e bakırıq. Skandinaviyadan Zelandiya adasını Zund, yani Eresund boğazı ayırır. Bayağı da biz bunu gördük. 2, 4, 5. Malakka Yarımadasını Zond boğazı Sumatra adasından ayırır. Bu Malakka boğazıdır. Zond boğazı elbette ki Malakka'nın Sumatra'nın Yav adasından ayırır. Ona göre de doğru cevap oldu. 2, 4, 5 variant. Tabii ki B bendi. Növbəti test tapışıyorum. 7. sual, duzluğu 16 promil olan 1 litre suyun 60%'ini buxarlandırsaq, gəlin baxaq, yoldaşlar, 1 litre özü 16 promilə bərabərdir, deyir. Bizə deyir ki, 1 litrin 60%'ini buxarlandırsaq, yəni 1'in 60%'ini biz bilirik ki, 1'in 60%'i 0,6 litredir. Yəni 0,6 litre getdisə, burada kalır müvafiq olarak 0,4 litre x. Siz bilirsiniz ki, su azalanı duzluğu arttığı için, yani ters bir tənasib olduğu için, tənasib hüquq olunarken, evet, artık tarpaz yok, karşı karşıya vuracak, çünkü ters bir tənasib olur. Karşı karşıya vuranda 0,4x'imiz beraber olacak, 16 vur 1, yani 16'ya. X de beraber olacak arkadaşlar, 16 bölünsün 0,4'e, o da beraber muvafiq olarak 40 promil bizim doğru cevabımız hesap olmalıdır. Düzgün variant D bəndi hesab edildi. 7. test tapşırıq oldu.
Növbəti suala biz nəzər yetiririk. Sual belədir. Şimal dənizi ilə Bering dənizin ümumi xüsusiyyətlərini müəyyən edin. Gəlin görək burada nə soruşur. Şimal dənizi bildiyiniz Şimal Avropa sahillərində, Bering dənizi isə bildiyiniz kimi Asiya sahillərində, Asiya və Amerika qitələrinin sahilində yerləşir. Litosfer-Tahoe konvergent sərhəddi təbii ki, Şimal dənizi ola bilməz, bir yanlışdır. Bir yanlış olduğu da əlbəttə ki, B və D variantları getdi. Dəniz mülayim iqlim vilayətində yerləşirlər. Bəli, hər iki mülayim dənizdir, iki doğrudur. Eyni qitə deyil, biri Avropa, biri Asiya qitəsidir, ona görə də bu yanlışdır. Üç yarım kürədə yerləşən dənizlərdir, doğrudur. Birinin Şimal dənizi Greenwich meridianı, Bering dənizi isə 156. meridian kəsir. Ona görə də Şimal dənizi qərb şərq şimalda, Bering dənizi şərq qərb şimal yarım kürəsində yerləşir. Şimal hissələri qışda buzla örtülü olan dənizlərdir. Bildiyiniz kimi Şimal dənizi donmur. Bütün il boyu çünki orada İstokan cərəyanı, Şimal Atlantika cərəyanı təsir edir. Ona görə yanlışdır. Eyni işıqlanma qurşağında yerləşirlər. Bəli, hər ikisi müvafiq olaraq mülayim işıqlanma qurşağında yerləşirlər. 2, 4, 6 düzgün cavab yoldaşlar C variantı hesab olundu. 9-cu suala biz nəzər yetiririk. Sual belədir. Xəritə sıxım əsasən dünyanın ən böyük vulkanik adasının hansı litosfer tabanının sərhəddində yerləşdiyini müəyyən edin. Dünyanın ən böyük vulkanik adası yoldaşlar, yadda saxlayırsınız ki, İslandiya adası hesab olunacaq. İslandiya adasının baxın bu bölgədədir. Bu ərazi bildiyiniz kimi iki şimali belə deyək, Amerika materiki ilə Avrasiya materikinin arasında divergent zonada yerləşdiyi məlumdur. Cavab 2 və 3 variant B variantı hesab edildi. 10-cu suala biz nəzər yetiririk. Sual belədir. Sualda deyir ki, rift adlanır. Rift yox. Yolaşır, bu rift sözü sizi çaşdırmasın. Bizdən rifti soruşmur. Bizə rift soruşur. Sədd rifi mənasında. Bilirsiniz ki, Orta Okean silsiləsi oxu boyu 1000 kilometrlərlə uzanmış dərin qraben rift dərələridir. Bu o, bizə aid deyil. Dəniz dibinin dayaz olan yerlərində mərcan poliplərinin qalıqlarından yaranmış sualtı və azazı üzə çıxmış təpələrdir. Bu təbii ki, doğru cavabdır B-dən. Normal fayla veya bütün sınma ile əhatə olunmuş qraben, bu tektonik çat zonasıdır, bu olmaz. Keçmişte buz örtüyü olan yerlerde denizlerin ve göllerin sahil boyunda yerleşen kiçik altı kayalıklardan ibaret adalar kriterlerdir. Bu geçti. Kurunun çökmesi ve sahile paralel sıra dağlar arası uzun soğuk vadiler deniz sularının basmasıdır. Bu da yoldaşlar fiyordlardı. Ona göre de düzgün cevabımız olacak. Tabii ki B bendi. 11. sual. Şimal Buzlu Okeanına aid olan əlamətləri müəyyən edin deyir. Gəlin nəzər yetirək. Şelf dayazlığı okeanın ümumi sahəsinin 3/1 hissəsini tutur. Bəli, bu bildiyiniz kimi doğru xüsusiyyətdir. Çünki ən böyük şelf zonası buradaydı. Okean sularının orta duzluğu, dünya okeanı orta duzluğundan çox yox. Əksinə bilirsiniz ki, azdır. Bitki və heyvanlar aləmi Şimali Avropa hövzəsində şelf zonasında çayların mənsəblərinə yaxın ərazilərdə daha zəngindir. Bəli, doğrudur. Çünki orada bir töküntü materialları artır. Okeanla ona əhatə edən materiklərin sərhəddi, planetin fəal vulkan və zəlzələ zonasıdır. Bu, sakit okeana aid olan fikirdir, olmaz. Okeanın altı Lomonosov silsiləsi Novosibir adalarından Kanada qıta arxipelaginə 2000 km məsafədə qütbü kəsən üzvanı, bu da doğru xüsusiyyətdir. Üzv aləmin zənginliyi okeanın nisbətən cavan, cavan okean deyil, cavan okean bildiyiniz kimi Atlantik və İnd okeanlardır. Ona görə də doğru cavabımız oldu yoldaşlar. 1, 3 və təbii ki 5. Doğru cavab əlbəttə biz qeyd edəcəyik A bəndi hesab olmaz 11-ci sualda. 12-ci test tapşırığına nəzər yetiririk. Sual belədir. Xəritə sıxım əsasən körfəzləri müvafiq olaraq müəyyən edin deyir. Körfəzlərdən birinci körfəzimizin adı olacaq. Alyaska körfəzi yoldaşlar. İkinci körfəzimiz 4 yarım kürədə yerləşən Ivi-Neya körfəzidir. Üçüncü körfəzimizin adı Böyük Avstraliya körfəzidir. Avstraliya və dördüncü körfəzimizin adı Bengal körfəzi hesab olunur. Doğru cavab verilənlərdən deməli Alyaska, Böyük Avstraliya, Qvineya və Bengal, yəni B bəndi hesab edildi. 13-cü suala nəzər yetiririk. Sualda deyir ki, xəritə sıxığında göstərilən okean cərəyanlarına aid olan xüsusiyyətlər müəyyən edin. Əvvəla okean cərəyanlarına baxsaq, deməli, bir olacaq Qərbi Avstraliya Soyuq Okean cərəyanı, iki olacaq yoldaşlar Qərb Kürəkləri cərəyanı, üç olacaq təbii ki İynə Burnu cərəyanı, dörd olacaq Madagaskar cərəyanı, Madagaskar, beş olacaq yoldaşlar Mozambik cərəyanı, Mozambik,
6 olacaq. Baxın bu hissədə bura biz deyəcəyik Somali soyuq cərəyanı. 7 olacaq təbii ki bizim üçün Musson cərəyanı. Və 8 biz buna deyəcəyik Cənub Passat cərəyanı. İsti cərəyan. İndi biz deyəcəyik Atlantik okeanı formalaşan Bengel cərəyanının Hind okeanındakı analoq hesab olunur. Bengel cərəyanı bildiyiniz kimi Afrikanın qərbi ilə hərəkət edən cərəyandır, soyuq cərəyandır. Eyni zamanda Avstraliyanın qərbi ilə hərəkət edən soyuq cərəyanımız Qərbi Avstraliyadır. Yəni A-ya gedəcək bir. Daimi küləklərin təsiri ilə üç okeanın cənubunda formalaşan bu cərəyan sürəti zəif və suların temperaturu demək olar ki, fərqlənməyən neytral cərəyandır deyə bilərsiniz buna daha çox. Neytral cərəyan bildiyiniz kimi Cənub Passat cərəyanı hesab olunacaq. B-yə gedəcək yol 8. Aid olduğu materikin ən böyük adası ilə eyni adlı cərəyandır. Yəni Afrika materikinin ən böyük adası Madagaskar və onunla eyni adlı cərəyan olacaq yoldaşlar 4 Madagaskar cərəyanı. 5 Mozambikdir. Bu dünyanın ən enli boğazı ilə eyni adlı hesab olunursa. C-yə getdi yoldaşlar 4. Və sonuncu biz qeyd edəcəyik ki, Əjdaha dağlarının şərq yamaclarında atmosfer yanıtlarının miqdarını artır. Əjdahanın şərq yamaclarında iynəburnu cərəyanıdır. Yəni D-yə də gedəcək yoldaşlar 3. Deməli A-ya 1, B-yə 8, C-yə 4, D-yə də 3. Düzgün cavab C bəndi hesab olundu. 13-cü sualda. Müəllim, 14. 12-ci testi mən Valentin Yevsəf yazdı. Zəhmət olmasa bir dənə baxın, görəsiz orada. Valentin Neçə? Yevsəf yazdı. 12-yə baxın, 12. Valentin Yevsəf yazdı. Orada D-dir, B deyil. Lakin karıxdız, B götürür. Baxın. Ha, düzdür. Biz burada dedik, bir Alyaska dedik, iki Gvineya dedik, üç Böyük Avstraliya, dört de Bengel. Bəli, Alyaska, Gvineya, Böyük Avstraliya, Bengel. Cavab D bəndir. 12-də cavab D'dir. Bəli, yazmışıq burada iki ilə üçün yerini səhv elədi, düzdür. Cavab D bəndir. Növbəti suala baxırıq. 14. 14-də fikir verək. 14-də deyir ki, hidrosferdə suyun bərpa olunması, təzələnməsi daha uzun müddətdə baş verir. Yoldaşlar, bildiyiniz kimi ən gec təzələnən təbii ki yeraltı sularıdır. Çünki yeraltı sularına görə çirklənmə dərəcəsi ən təhlükəli olanlardır. Düzgün cavab B variantı hesab olunacaq. 14-cü sualdır. Növbəti sual 15. Sual belədir. Deyir ki, Atlantik okeanında buzluluğun Hind və Sakit okeanlardan çox olmasının səbəbi seysmik cəhətdən daha aktiv olması doğru deyil. Okeanın şimaldan cənuba böyük məsafə uzanması və daha enli olması səhvdir. Enli olsa kiçik su dövranı olardı orada. Küləklərin okean səthində buxarlanan rütubətin çox hissəsini materikə aparması doğru cavab C variantıdır. Çünki su buxarlanır və azalır, duzluq artır. Şimal buzlu okeanından və Antarktikadan daxil olan soyuq suların təsiri bu yanlışdır. Okeanın ən geniş yerinin ekvatorial və tropiklərdə olması əslində buzluğun azalmasına səbəb olur. Sadəcə olaraq burada ekvatorial və tropiklərdə Atlantik okeanı bildiyiniz kimi ensizdir. Ona görə də doğru cavab yoldaşlar olacaq C variantı. Növbəti suala biz nəzər yetiririk. Sual belədir. Okean səthinə düşən atmosfer yağıntıları ilə suyun duzluğu arasında asılılığı düzgün əks etdirir. Bilirsiniz, atmosfer yağıntıları şirin sudur. Şirin su artanda duzluluq nə olmalıdır yoldaşlar? Duzluluq bilirsiniz ki azalır. Deməli biri artır, digəri azalır. Deməli necə mütənasibdir? Tərs mütənasibdir. Tərs mütənasibin ifadəsi isə C variantı hesab edildi. Baxın gördünüz. Şimdi növbəti suala baxırıq. 17. Günəşdən 30 ad məsafədə yerləşən Neptun planetinin səthinə saniyədə 300 min kilometr sürətlə hərəkət edən işıq kürəsinin neçə dəqiqəyə çatdığını müəyyən edin. Əvvəla 30 av bizə verilib. Bir avın siz yoldaşlar 150 milyon kilometr olduğunu bilirsiniz. 150 milyon kilometr. O zaman 30 avın günəşə qədər olan məsafəsini tapacaqsınız x. X bərabərdir. Müvafiq olan. 150-ni 30-a vuracaqsınız. Əlbəttə ki 4500 milyon təbii ki kilometr. Bu Günəşlə Neptun planeti arasındakı məsafədir. Və bir saniyə bilirsiniz, Günəş şüası qət eləyir 300 min kilometr yol. 300 min. Bizə x saniyə lazımdır 450, 4500 daha doğrusu milyon kilometr. Burada da x bərabərdir. Deməli 4500 təbii ki milyon bölünsün 300
Yoldaşlar mine. Minin 3-0 ile milyon artı 0 ixtisar gedəndə burada min qalacaq. Bunlar da ixtisar gedəndə 45-i 3-ə böləcək, sizə eləyəcək 15.000 saniyə. 15.000 saniyə. Yoldaşlar, 15.000 saniyəni də dəqiqəyə çevirəndə 15.000 saniyə təbii ki bölünsün 60. Sıfırlar gedəndə təbii ki qalacaq 2 dəfə 5. 250 dəqiqə. Doğru variant D bəndi hesab olundu. Test tapşırığı 17. Növbəti sualı biz nəzər yetiririk. Deməli belə 18. Günəş elektrik stansiyalarının tikilməsi üçün daha əlverişli şərait olan ərazilər isti və quru enliklər, tropik bölgələrdə və ya kontinental bölgələri götürə bilərsiniz. Bir olmaz Amazon ovalığı ifrat rütubətli bölgələr, buludlu yerlərdir. Konqo hövzəsi olmaz buludlu ərazilərdir. Laborator yarımadası olmaz, çünki bura mülayim enliklərdir və günəş saatların miqdarı azdır. Burada daha çox biz ikini götürəcəyik. Qaraqum, Qızılqum səhrası, beşi götürəcəyik, Böyük səhra və üçü götürəcəyik, Böyük Qumlu, Hipson, Sipson və Böyük Viktoriya səhraları. 2, 3 və 5 düzgün cavab yoldaşlar. C bəndi hesab olundu ki, burada günəş elektrik stansiyası tikilməsi daha əlverişlidir. 19-cu suala baxırıq. Yoldaşlar, pambıq siz bilirsiniz ki, isti və quru iqlim şəraitində suvarma ikinciliyi tələb edir. Bu daha çox uyğun gələcək Ağcabədi rayonuna və burada qışı mülayim keçən yarımsərə quruçuluq olacaq C. Çay bilirsiniz ki, isti və rütubətli enliklərdə subtropik və tropik rütubətli rayonlarındadır. Bizdə ən çox təbii ki, Lənkəran bölgəsi və Zaqatala bölgəsindədir. Ora Lənkəran bölgəsinə uyğun gəlir. Yay quraq keçən mülayim isti. A. Tütün bildiyiniz kimi o da yenə isti və rütubətli iqlim şəraitində ən çox Şəki bölgəsində əkiləcək. Bir. Və Şəki Zaqatala bölgəsində bura uyğun gəlir. Qışı quraq keçən mülayim isti iqlim tipi Y. Deməli 1-ə 3 C, 2-yə 4 A, 3-ə 1 Y. Düzgün cavab yoldaşlar B bəndi hesab olundu 19-cu sualda. Növbəti test tapşırığına nəzər yetiririk. Xəritə sxemində göstərilən o kənd cərəyanı qışda yarımadanın iqliminə necə təsir edir? Qışda deyir, diqqətlə baxın. Söhbət soyuq laborator cərəyanından gedir. Laborator. Laborator cərəyanı bildiyiniz kimi iqlimin kontinentallaşmasına səbəb olur. Bir, atmosfer yanıqları miqdarını artırır fikri səhvdir. Havadan isti rütubətin azalmasına şərait yaradır. Üç, bulutsuz hava şəraiti formalaşdırır. 4. Doğru cavab yoldaşlar 1, 3, 4. Variant Y variant. Havanın nisbi rütubətinin artmasına şərait yaradır. Səhvdir. Soyuq cərəyanın nisbi rütubəti artıra bilməz. İqlimi mülayimləşdirməz. Əksinə kontinentallaşdırır. Doğru cavab yoldaşlar 1, 3, 4. Variant Y variantı hesab olundu. 20-ci test tapşırığında. Növbəti suala biz diqqət edirik. Sual 21. Sualda bizə nə deyir? Sualda bizə qeyd edir ki, iqlim diaqramının xəritə sxemindəki hansı məntəqəyə uyğun gəldiyini müəyyən edin. Temperatur gedişatı mənfi müvafiq olaraq 2-dən müsbət 22-yə qədər qalxıb. Əsasən 5-ci ayda yağıntı olan bölgəmiz, yəni yaz aylarında yağıntı olan bölgəmiz 48-ci meridian dediyimiz meridianın şərq hissələrinə uyğun gəlir. Burada yağıntıların miqdarı 5-də ola bilməz. Bura bilirsiniz, yarımsərə quru çöldür. Yarımsərə quru çöldə bu qədər yağıntı ala bilməz. Çünki biz elə burada sadəcə 4-5-ci aylar topladıqda 100-100-200 mm-dən sonra yağıntı edir burada. Ona görə də bu yanlışdır. Bura bizdə əlbəttə ki, Laçın inzibati rayonunun ərazisində düşəcək. Doğru cavab B bəndi hesab edildi. 22-ci suala biz nəzər yetiririk. 22-ci sualda vəziyyət belədir. Müvafiq olaraq hansı məntəqələrdə 22 iyunda, 22 iyun tarixi bilirsiniz, günəş şimal tropik xətt üzərində zenitdədir. Yəni bu məntəqələrə hamısında günəş müvafiq olaraq 90 dərəcə uzaqlığa düşür. 22 iyun tarixli qütb gündüzləri, yəni 23.5 şimal enliyində zenitdə olduqda, siz bilirsiniz ki, şimal qütb dairəsindən qütbə qədər olan ərazilərdə, yəni birinci olaraq qütb gündüzləri qeydə alınır. M və A məntəqələrində qütb gecələri isə 66.5 cənubdan 90 cənuba qədər olan K və C məntəqələrində qeydə alındı. Düzgün cavab yoldaşlar M, A, K və C. Düzgün cavab C bəndi hesab edildi. Növbəti suala nəzər yetiririk. Sual belədir. Sualda bizə deyir ki, deməli, daimi küləklərdən hansılarının istiqaməti düzgün göstərilmişdir? Bilirsiniz ki, tropiklər arasında passatlar şimal-qərbdən cənub-şərqə, cənubda isə cənub-şərqdən şimal-qərbə doğru hərəkət etməlidir. Deməli, passatlardan şimal passat doğru göstərilsə də cənub passat səhvdir. Yoldaşlar, qərb küləkləri bildiyiniz kimi şimal yarımkürəsində cənub-qərbdən şimal-şərqə,
Cənubda isə müvafiq olaraq şimal-qərbdən yoldaşlar, şimal-qərbdən müvafiq olaraq cənub-şərqə doğru verilməlidir. Burada da gördüyünüz kimi həm təbii ki şimalda qərb küləkləri, həm də cənubdakı qərb küləkləri doğru göstərilib. Həmçinin qütb küləklərindəki vəziyyətə baxsanız, şimalda müvafiq olaraq şimal şərqdən cənub şərqə gəlir, cənubda isə cənub şərqdən şimal qərbə doğru getməlidir. Deməli, cənubda yanlış göstərilib. Bizə lazım olanlar doğru olanlar olduğu üçün doğruları seçdiyimiz zaman bir, yəni şimalda qərb küləkləri, iki, şimalda passat küləkləri və dörd, cənubdakı qərb küləkləri bizdə düzgün verilənlər hesab olunacaq. Səhv verilənlər oldu isə soruşulsaydı, üç, cənub passat və 5 cənub qütb küləkləri təbii ki istiqamət olaraq səhv verilmiş olacaq. Bizdə düzgünləri soruşduğu üçün cavab 1, 2, 4 hesab olundu. Növbəti suala baxırıq, 24. Deyir ki, 20 Selsi temperaturda nisbi rütubət 80%-dir. Yəni havada mövcud buxarın miqdarı faizlə 80%-dir. Havanın temperaturu 10 Selsi aşağı düşərsə, 10 Selsi aşağı düşəndə 20 Selsi-dən biz müvafiq olaraq 10 Selsi aşağı salsaq temperatur olacaq. Deməli 10 Selsi. 1 metr kvadratı neçə qram su buxarı itirə bilər? Gəlin ilk əvvəl 20 Selsi-də havada mövcud olan su buxarının miqdarını tapa bilək. Yazılıb bu tərzdə 20 Selsi-də toy 17 qramdır. Sadə bir tənasül quracağıq. 17 qram götürəcəyik yoldaşlar 100%. Mövcud nisbi rütubət x qram olacaq 80%. Biz bunu həll elədikdə yoldaşlar x bərabərdir. Müvafiq olaraq 17 vurulsun 80, bölünsün 100. 17-ni 80-ə vurub 100-ə böldükdə görək nə alınır? Bir də deyirəm 17 vur 80 bölü 100. Deməli bu elədi 13 tam 10'da 6 qram və siz bilirsiniz ki, mötərizədə sizə yazıb 10 Selsi maksimum 9 qram su buxarı saxlaya bilər. Və sualın da şərtində deyir ki, temperatur 10 Selsi soruşanda, yəni temperatur 10 Selsi olsa, 20-dən 10 Selsi azalanda 10 Selsi-dir. 10 Selsi havada maksimum 9 qram su buxarı saxlaya bilər, amma bizim əlimizdə 13,6 qram var. Deməli, hava 13,6 çıxılsın 9 bərabərdir. 4,6 qram su buxarı itirə bilər. Doğru cavab oldu 4,6 qram. Növbəti suala biz nəzər yetiririk. Sahil ərazilərdə buxarlanma, yəni havada mövcud olan su buxarının miqdarı ilə buxarlanma qabiliyyəti, yəni havada maksimal olacaq su buxarı arasındakı fərqin az olması dedikdə, fərqin az olması dedikdə ki, bu bölgə rütubətli ərazilər hesab olunur. Rütubətli ərazilər hesab olunur. Rütubətli ərazilər isə bildiyimiz kimi isti okean cərəyanları yaradır. İsti okean cərəyanlarından kanar olmaz. Şimali, qərbi Afrikada soyuq cərəyandır. Qvineya olar Afrikanın qərbində isti cərəyandır. Krosiya olar Avrasiyanın şərqində isti okean cərəyanıdır. Peru olmaz Cənubi Amerikanın qərbində soyuq cərəyandır. Braziliya olar isti cərəyandır. Cənubi Amerikanın şərqində. Doğru cavab 2, 3 və 5'dir ki, burada hava rütubətlidir. Yəni buxarlanma ilə buxarlanma arasında azdır. Bengal Afrikanın cənub qərbində soyuq okean cərəyanıdır. Hansı ki Namib səhrasını yaradır da olmaz. Cavab 2, 3, 5 hesab edildi 25-ci sualda. 26-cı test tapşırığına nəzər yetirdik yoldaşlar. 26-da bizə deyir ki, Asiyanın verilən regionuna aid olan xüsusiyyətləri müəyyən edir. Asiyanın verilən regionu siz bilirsiniz ki, yoldaşlar Cənub, Şərqi Asiya regionudur. Çünki burada ifadələnmiş bölgə Hint, Çin yarımadası, Malakka yarımadası, Sumatra adası, Yava adası, Kalimantan adası, Filippin adaları, Sulawesi adası, Moluk adaları, bu isə də Timor adaları kimi adalar hesab olunacaq. Yer kürəsinin iki seysmik qurşağının kəsişdiyi ərazilərdə yerləşir. Söhbət Alp Himalayla Sakit Okean Odlu Həlqəsindən gedir. Bir doğrudur və ona görə də dünyanın ən seysmik bölgəsi hesab olunur. Staksaul quraq rayonların bitkisidir. Qum akasiyası cil kimi xarakterik bitkilər üstün yer tutur. Bu yanlışdır. Bu Mərkəzi Asiyaya aiddir. Adalarda, yəni böyük son adalarında ekvatorial meşələr, digər ərazilərdə isə mövsümü rütubətli meşələr yayılıb. Bəli, doğrudur. 1-3. Bu regionda qiymətli daşlardan rubin, topaz, safir, almaz Cənubi Asiya regionuna aiddir. Hindistana. Ona görə yanlış oldu. 2-4. Yanlış oldu. Bu ərazidə mis, nikel, boksit, volfram, qalay volfram kimi filiz ehtiyatları və zəngin neft yataqları Malayziya, İndoneziyada doğrudur. 5. Dünyanın ən çox yağıntı düşən məntəqə burada yerləşir. Bu məntəqə Çerrapunçi məntəqəsidir. O da Cənubi
Asya'ya aittir. Ona göre de yanlıştı. Düzgün cevabı yoldaşlar oldu. 1, 3 ve 5. Mentega test tapışırılığında. Yani 1, 3 ve 5. 1, 3, 5. Distraktörler bulur. Sonra 27'de yoldaşlar Bengal cereyanı. Bildiğiniz gibi Bengal cereyanı Afrika'nın canıb garbinde. Qərb küləkləri soyuq uçan cərəyandan ayrılır və Namib səhrasını yaradır. Deməli, Atlantik uçanda yaranan soyuq uçan cərəyandır. 1-ə gedəcək B və Namib səhrasının yaranması təsir edir C. Dolayısıyla Şərqi Avstraliya bildiyimiz kimi Cənub Passat cərəyanından ayrılır. Avstraliyanın şərqinə bol miqdarda rütubət gətirir və sakit uçana məxsus isti uçan cərəyandır. Şimal yarımkürəsi yaranan deyil. Atlantik okeanında da deyil, sakit okeanda yaranır. 2'ye gidəcək Y. 3'e baxırıq. Diviana cərəyanı bu Cənubi Amerika materikinin şimalında hərəkət edən isti okean cərəyanıdır və ekvatordan şimaldadır. Deməli, şimal yarım kürəsində yaranan okean cərəyanıdır olacaq Diviana A və bir də Atlantik okeanda yaranan isti cərəyanıdır olacaq D. Deməli, 1 BC, 2 Y, 3 A və D variantları hesab olunur. Yoldaşlar, sual belədir. Dünya okeanında bütövlüyünə görə müxtəlif quru sahələr adaları yerləşir. Onlar materiklərdən ölçülərinin daha kiçik olması ilə fərqlənirlər. Adalar mənşəyinə görə müxtəlif qruplara bölünür. Bu qruplara materik, vulkanik və mərcan adaları adı veririk. Bir-birinə yaxın yerləşən ümumi bir növrəyə malik olan adalar qrupu isə arxipelag adlanır. Yoldaşlar, işarələnmiş birinci ada bildiyiniz kimi İslandiya adasıdır. İslandiya yoldaşlar adası divergent zonadadır Şimali Amerika ilə Avrasiya arasında və vulkanik ada hesab olunur. Bunlarda granit qatı yoxdur. İkinci, gəlin nəzər yetirək. Bura Afrikanın şərqində materikin ən böyük adası Madagaskar adasıdır. Madagaskar adası məlum məsələn materik mənşəlidir və granit qatına sahibdir. Üçüncü isə Hindistanın cənubunda. Siz bilirsiniz ki, bura Maldiv adalarıdır. Maldiv adaları yoldaşlar mercan menşeli adalarıdır. Su altı belə deyim de vulkanların üzerine canlılar ve mercan polipler çökmesinden yaranır. Deməli bu oldu materik menşeli adalar. Madagaskar bu ise oldu mercan menşeli adalar. 28'de su altı deyir ki, haritasındaki adaların menşeline göre gruplarını təyin edin. Adaları təyin edin. Grupların da İslandiya oldu vulkanik, Madagaskar materik, Maldiv mercan. Harita sxemindəki adaların hər birinə aid ən azı bir fiziki coğrafi xüsusiyyət yazın. Məsələn, İslandiya ilə bağlı onu deyir ki, Şimali Amerika ilə Avrasiya litosferdə divergent sərhədində yerləşir. Aralanma zonasındadır. Granit qatına sahib deyil və bak, biraz irəli getsək, bildiyiniz kimi subarktik iqlim qurşağında yerləşir. Və ya orada təbii zonadan danışsaq, meşə tundra və tundra təbii zonaları yayılıb. Madagaskarla bağlı deyə bilərik ki, materikin ən böyük adasıdır və o tektonik qırılma ilə Afrikadan ayrılır. Şimali subekvatorial cənubi tropik iqlim qurşağındadır. Materiki adasına bilirsiniz ki, isti okean cərəyanları təsir edirdi. Burada Maldiv adaları bildiyimiz kimi Hind okeanında yerləşən mərcan poliplərinin belə deyim isti enliklərdə orta temperaturu il orta illik temperaturunun 20 səsindən artıq olduğu su kütləsində duzlu su kütləsində meydana gəlmiş Mərcan adaları qrupunun əsasını təşkil edirdi. 30-a biz nəzər yetiririk. Sualda deyir ki, xəritə sxem 3-də, isə xəritə sxem 3-də Maldiv işarələnib, mənşəyi Mərcandır. Mənşəli adlan yarana biləcəyi təbii ki, əraziləri müəyyən edin. Bunlar tropiklər arası olmalıdır. Olacaq 2-də burada məşhur bizim Baham adaları. Məsələn, 3 olacaq bizim məşhur Mariana adaları. Eyni zamanda yoldaşlar, məsələn 5 olacaq bizdə burada Böyük Sət Rifi. Deməli, mülayimlərdə olan 1 yanlışdır, 6 yanlışdır və 4 yanlışdır. Burada mərcan mənşəli adalar ola bilməz. Düzgün cavab oldu 2, 3 və 5-ci məntəqələr 30-cu sualdır. Belə.